Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Kanalni sistemdə gördüyünüz kimi utečkası var. Hal-hazırda sökülür, kanalı ayırırıq, qoyacağıq yerə. Radiatorunda utečka var, görmüşük. İnşallah svarkalayıb, bərpa edib yerinə qoyacağıq. O proseslərdə sizlərə təqdim edəcəyik. Dostlar, azot vurmuşuq. Gördüyünüz kimi səsi də gəlir. Utečka buradadır. İndi onu görürsünüz, bərpa edib sizlərə təqdim edəcəyik. Dostlar, deməli, svarka olundu gördüyünüz kimi, bərpa olundu. Hal-hazırda azot vurulub, təzyiq altındadır. Yenə yoxlayırıq. İnşallah birazdan yığıb üstünü tam olaraq qoyub müştəriyə təhvil verəcəyik. Dostlar, içəri hissəsi utečka bərpa olundu. Hal-hazırda vakuum olunur. Vakuum olunduktan sonra 410 trilyondur. Tam olaraq zapravka eləyib müştəriyə.